Prezident İlham Əliyevin sədrliyi ilə 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda müşavirə keçirilib. Müşavirədə çıxış edən Prezident İlham Əliyev bildirib ki, 2020-ci ilin əsas yekunu torpaqlarımızın işğaldan azad olunmasıdır. 44 gün ərzində Azərbaycan tarixi qələbə qazanaraq öz torpaqlarını azad edib, düşmənə sarsıdıcı zərbələr indirib və Ermənistanı məğlub edib. Və bu məğlubiyyət nəticəsində Ermənistan məcbur olub, kapitulyasiya aktına imza atıb, təslim olub və 3 rayonumuzu bir güllə atmadan, bir şəhid vermədən biz siyasi yollarla geri qaytardıq. Beləliklə, 30 il davam edən Ermənistanın işğalçılıq siyasətinə son qoyuldu. Bizim şanlı qələbəmiz bizim güclü iradəmizi, xalqımızın güclü əzmini bütün dünyaya nümayiş etdirdi, deyən Prezident İlham Əliyev bildirib ki, bizim sözümüzlə əməlimiz arasında heç bir fərq yoxdur və Azərbaycan siyasi, iqtisadi və hərbi gücü sayəsində qarşıda duran əsas vəzifəni şərəflə yerinə yetirib. Biz tarixi ədaləti bərpa etdik, biz bütün dünyaya gücümüzü göstərdik, göstərdik ki, heç kim bizim iradəmizin qabağında dura bilməz. 2020-ci ildə ölkəmizdə parlament seçkilərinin keçirildiyini, siyasi partiyalarla diyaloğun gücləndiyini, kadr islahatlarının davam etdirildiyini deyən Prezident İlham Əliyev pandemiyanın fəsadlarının aradan qaldırılması istiqamətində görülən işlərdən danışıb. Bildirib ki, bu dövrdə iqtisadiyyat 4%-dən bir qədər çox azalsa da, qeyri-neft sənayemiz 11%-dən çox artıb. Bundan əlavə kənd təsərrüfatı orta aylıq əmək haqqı və pensiyalar da artıb. Neft fondunun vəsaiti azalmayıb, əksinə o da artıb. Bununla da Azərbaycan öz valyuta ehtiyatlarını qoruyub. İlin sonunda da, dekabrın 31-də daha bir şad xəbər gəldi. Cənub qaz dəhlizi tam istismara verilmişdir. Onun son segmenti olan TAP istismara verildi. Azərbaycan qazı artıq Avropa məkanındadır. Tarixdə ilk dəfə olaraq. Və bu bizim tarixi nailiyyətimizdir. Prezident İlham Əliyev beynəlxalq qurumların Azərbaycanda gedən işlərə yüksək qiymət verdiyini, Dünya Bankının Doing Business hesabatında Azərbaycanın reytinginin artırıldığını, 190 ölkə arasında 28-ci yerdə qərarlaşdığını və Azərbaycanın 10 ən islahatçı ölkə sırasına daxil edildiyini bildirib. Dövlət başçısı Davos Dünya İqtisadi Forumunun hesabatında Azərbaycanla bağlı uğurları da sadalayıb. Prezident İlham Əliyev bu il işğaldan azad olunan torpaqlarda geniş quruculuq işlərinin aparıldığını bildirib. Bununla bağlı tapşırıqlarını verib. Müşavirədə məruzələr dinlənilib.